Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah, emma ba'd. Alemlerin Rabbi olan Allah'a hamd olsun, onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailəsinə, sahabelərinə və qiyamət gününəcən onlardanca gözəl şəkildə gedənlərə Allah'ın salamı olsun. Yenə də qardaşlar, xəstəlik və onda olan faydalar mövzusunda yox. 9-cu fayda xəstəlikdən insanın xəstələnməsi. Bundan əvvəlki dərslərdə də dediyimiz kimi əxlər insan üçün xeyirdir. Və bu həmçinin Allah Subhanahu wa Taala'nın həmin qula xeyri istəməsinin əlamətidir. Hansısa bir bəlanın, hansısa bir xəstəliyin, hansısa bir çətinliyin gəlməsidir ki, çünki biz dedik ki, Allah Subhanahu wa Taala o çətinliyi insana, müsəlmana verməklə ona xeyirlər istəyir. Ya dünyadakı olan onun günahlarını bağışlamaq istəyir ki, hansı ki onun elə bir əməli yoxdur ki, o günahlar bağışlansın. Yəni elə bir əməl yoxdur ki, eləyə bilməyib adam. Ki o qədər günahları var ki, onlar bağışlansın, Allah Subhanahu ona xəstəlik verir. Hətta o vaxta qədər ki, Allaha təmiz bir şəkildə, günahsız bir şəkildə qovuşsun. Və bu Allahın ona xeyir istəməsinin bir əlamətidir. Əbu Hüreyra rəziyallahu anh deyir ki, Məhəmməd sallallahu əleyhi və səlləm belə buyurur. Allah Subhanahu Taala kimə xeyir istəyərsə onu imtihana çəkər, ona müsibət verər, ona bəla gələr. İmam Buxari rəvayətli hədisi. Bu hədisin məfhumu başa düşülən odur ki, qardaşlar, Allah Subhanahu wa Taala kimə xeyir istəməzsə, tam bunun əksi. Kimə xeyir istənilərsə, ona problemlər baş verər. Kimə xeyir istənilməzsə, onun başına nə xəstəlik gələr, nə müsibət gələr, nə ağrılar olar, nə bəlalar olar, nə dərdlər, nə kədərlər olar. Həmin insanı görsən, bil ki, Allah ona xeyir istəməyib. Adam bir dəfə də ömründə xəstələnməyib. Sağlam da, dəmir kimi gəlir. Deməli, buna xeyir istəməyib. Bunun günahları nə ilə bağışlanmalıdır? Aydındır mı? Deməli, ona xeyir istənilməyib. Çünki bunun əksi, Muhammed s.ə.v-in hədisinin dediyi ki, Allah kimə xeyir istəyərsə, ona hansısa bir xəstəlik və müsibət verər. Əksi odur ki, xeyir istəməzsə ona bu şeylər baş verməz. Bu saydığımız xəstəliklərin növlərindən, kədərlərindən ona baş verməz. Və beləcə də Allah Subhanahu Taala'ya qovuşar, bəlalara duçar olmuş halda. Yəni günahlardan təmizlənməmiş bir şəkildə. İmam Əhmədin Müsnədində Əbu Hüreyra radiyallahu anh-dan gələn hədisdə deyir ki, bir gün Muhammed sallallahu aleyhi ve sellemin yanından bir bədəvi ərəb keçdi. Onun dərisi və bədəninin sağlamlığı insanları təəccübləndirdi. Muhammed s.ə.v-i təəccübləndirdi. Sağlam və dərisi də gözəl. Gözəl dərili. Yəni, sanki xəstəlik görməyən bir adam. Fəda'ahu fəqalələ. Muhammed s.ə.v o bədəvini çağırır və ona deyir ki, sən öz bədənində qızdırmanı axırıncı dəfə haçan hiss eləmsən? Haçan qızdırmısan axırıncı dəfə? Yəni, bu xəstəlik sənə axırıncı dəfə haçan gəlib? Yəni, bu xəstəlik sənə gəlibmi, olubmu? Və o bədəvi deyir ki, və ey şeyin hümmə, qızdırma nədir ki? Yəni, o nətər olur, deyir. Adam ömründə qızdırmayıb. Deyir, qızdırma nədir, o necə olur? Muhammed s.ə.v ona deyir ki, qızdırma odur ki, sümüklə dərinin arasında olan bir istilik. Həmin bədəvi deyir ki, mənə bu heç vaxt baş verməyib. Yəni, məndə belə heç vaxt olmayıb, deyir. Və Muhammed s.ə.v ona deyir ki, mətə əhsəstə bis suda. Baş ağrısını haçan hiss eləmsən? Başın heç ömründə ağrıyıb mı? Və o deyir ki, bədəvi deyir ki, baş ağrısı nədir ki? Muhammed s.ə.v deyir ki, baş ağrısı deyir, odur ki, deyir, damarlarda və başda olan döyüntü belə bir ağrıdır, deyir. Və həmin bədəvi deyir ki, mənə bu heç bir zaman baş verməyib. Heç vaxt başım ağrımayıb, deyir. Bədəvi üz çevirib getdiyi zaman Muhammed s.ə.v dedi ki, kim cəhənnəm əhlindən olan birinə baxmaq istəyirsə, bax buna baxsın. Hədisin isnadı Həsəndir. Fəl-kəfiru səhihul bədən, məridul qalb. Kafir bədəni sağlam, qəlbi isə xəstədir. Vəl-mü'min bil-əks, mümin isə əksinə. Bədəni xəstə olur, lakin qəlbi sağlamdır. Qəlbi imanla doludur. Aydındır məxlər, fərq bilinir. Kafir görürsən ki, bədəni güclüdür, filandır. Lakin onun qəlbi xəstədir. Lə iləh illallah, Muhammed Rasulullah ilə vurmayıb heç adamın qəlbi. Bunu bilmir adam. Lakin möminin bədəni xəstə olur. Amma qəlbi sağlamdır. Çünki sağlam qəlb, o da o fayda verəcək. Qiyamət günü Allah Subhanahu Taala'nın qarşısında sağlam bədən heç vaxt fayda verməyəcək. Sağlam qəlblə gələnlərin sağlam qəlbi fayda verəcək. Yəni, lə iləh illallah, Muhammed Rasulullah və onun tələb etdiklərinə əməl edənlər, onlar sağlam qəlblə gələcəklər. Sağlam qəlblə gələnlər olar olacaq. Allah Subhanahu Taala istədiklərin yerinə yetirən, qadağan etdiklərindən çəkinən sağlam qəlb budur. Və möminin qəlbi sağlam olur.